Ağa Məhəmməd Şah Qacar Qafqaza hücum planı hazırlayarkən, əsasən, vaxtilə mövcud olmuş Səfəvilər dövlətinin sərhədlərini bərpa etmək məqsədi güdürdü. Çox qəribədir ki, Qacarın bu niyyətlərini o vaxtlar Gəncə xanı Cavad xan təxmini də olsa başa düşürdü. Lakin Qarabağ xanı isə yox. Ona görə də Cavad xan Azərbaycanla, Qafqazla bağlı planlarını həyata keçirərkən Qacara əl tutdu. Cavad xan vətən uğrunda həlak oldu. Qarabağ xanı İbrahim xan isə Rusiyanın mahir siyasəti nəticəsində aldandı. Rusların himayəsinə sığınan, Rus qoşunlarını Gürcüstana buraxan Gürcü çarı, 2. İrakliyə, Ağa Məhəmməd Şah Qacar 1795-ci ildə sərt bir bəyanat göndərir. Qacar 2. İrakliyə xatırladırdı ki, Gürcüstan bizim itayətimizdə olub. İndi necə oldu ki, kafir rusları torpağına buraxmışsan? Dəyərli tədqiqatçı Şəmsdən Nəzirlinin araşdırmalarına istinadla, Ağa Məhəmməd Şah Qacarın Gürcü çarı 2. İrakliyə göndərdiyi həmin ultimatum məktubu təqdim edirik. Bağışlayan, rəhmədən Tanrı adına, Allah hamıdan böyükdür, yüksəkdir, hər şeyi yaradandır. Bu fərmanı Gürcü çarı Əlahəzrətə elan edirik. Bizim mərhəmətimizə gözləyən hökumdarın məlum olsun ki, 70 il bundan əvvəl Gürcülərin Qəndaharda törətdikləri əməllər və xanədanımızı nüfuzda salmaq cəhdləri indi artıq hamıya məlumdur. Zira, Şah Sultan Hüseyin də artıq sağ deyil, o dünyadadır. Yəqin Əlahəzrət özü də yaxşı bilir ki, son 100 il ərzində siz bizim itayətimizdə olmuşsunuz. İndi isə təəccüblə demək istəyirik ki, siz ruslara yaxınlaşıb onlara qoşulmuşsunuz. O ruslara ki, bizim dövlətdə ancaq alver etmək məqsədilə gəzib dolaşırlar və elə bütün iş peşələrdə yalnız alverlə, ticarətlə məşğul olmaqdır. Sən yaşı 90-ı haqlamış adamsan, amma bağışlanmaz səhvlərə yol verirsən. Kafirləri torpağına buraxmışsan, onlarla birləşmişsən və onları istədikləri kimi davranmağa şərait yaradırsan. Sizin və bizim dinlərimiz müxtəlif olsa da, ancaq siz həmişə bizimlə yaxın və əlaqədə olmuşsunuz. Dövlətimizdə sənə məlum olduğu kimi, xeyli Tatar, Gürcü, Erməni və digər dinlərə mənsub olanlar yaşayır. Ona görə də siz utanıb xəcalət çəkməlisiniz ki, bu cür işlərə və əməllərə yol verirsiniz. Bu əməllərdən bir dəfəlik əl çəkməlisiniz. Ötən il sən məni bir yığın Gürcünü məhv etməyə məcbur etdin. Lakin biz öz təbəlliyimizdə olanları öz əlimizlə öldürməyin tərəfdarı deyilik. İndi Allahın köməyi ilə biz böyük uğurlar əldə etmişik. Nəhəng və güclü dövlətik. Sən bizə öz sadiqliyini sübut etməlisən. Biz böyük ixtiyar sahibi olduğumuz üçün əgər ağıllı adamsınızsa, hazır ki niyyət və əməllərinizdən büsbütün əl çəkməlisiniz. Ruslarla əlaqələrinizi tamamilə kəsməlisiniz. Bu, yəqin ki, sənin ölkənin əhalisinin ürəyincə olar. Əgər bu göstərişə əməl etməsən, onda çox qısa bir müddətdə Gürcüstanın üzərinə yürüş edəcək, Ruslarla bərabər Gürcüləri qılıncdan keçirərək, qanınızdan Kür çayına bənzər bir qan çayı axıdacaq. Bütün bunları sənə çatdırmaq və xəbərdarlıq etmək məqsədi ilə bu fərmanı göndəririk. Bu fərmanı yazmışıq ki, bizim dediklərimizi, buyurduğumuzu qulaq ardına vurmayasan və özünün vəziyyətini dərk edəsən.